Ceyhun Məmmədov hazırda bizi canlı bağlantıda gözləyir. Ceyhun bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gördük. Ceyhun bəy, qeyd etdiyimiz kimi, Anjey Duda 13 ildən sonra ilk dəfə olaraq Ermənistana səfər edir və səfəri də Azərbaycana COP29 tədbirinə gəldikdən sonra reallaşır. Və açıqlamasında, bu görüşlərdən əvvəl hətta açıqlamasında da vurğuluyur ki, Polşa prezidenti, Polşa tərəfi ümid edir ki, yəni sülh üçün, yəni Ermənistan Azərbaycandan qayıdaraq Ermənistana getmək üçün və normal bir tarixdir və bu tarixi dəyərləndirmək lazımdır. Yəni bugün Polşa, yəni bilirik ki, bir tərəfdən Birləşmiş Ştatlarda bir keçid dövrü yaşanır. Almaniya ev sahibliyi etdiyi hazırda vəziyyəti başı Ukraynadakı məsələlərə qarşı. İngiltərənin vasitəçiliyi ilə, Böyük Britaniyanın vasitəçiliyi ilə Ermənistan tərəfi imtina etmişdi ki, Moskvada göz qabağında. Polşa mı platforma olacaq? Yəni, Anjey Dudanın məhz bu səfərinin pərdə arxasında bu məqam mı dayanar? Burada öncə onu qeyd etməliyik ki, hesab edirəm bu məsələyə yanaşmada birinci onu nəzər almalıyıq ki, Azərbaycanın mövqeyi konkretdir, aydındır, qətidir. Yəni, biz Ermənistan tərəfinə bildiyiniz kimi şərtlərimizi vermişik və Azərbaycan müəyyən şərtlər və prinsiplər əsasında bu danışıqların aparılmasında maraqlıdır. Burada artıq Ermənistan real istəkdə olmalıdır və indi bugün həmin o görüşdə Ermənistan tərəfi də yenidən açıqlama verib ki, bəli, biz də maraqlıyıq, amma biz ümumilikdə Ermənistanın son addımlarında onların həqiqi sülhü istədiklərini hələ ki görmürük. Mən düşünürəm, bu səfər təsadüfi bir səfər deyil. Yəni, buna biz Polşa dövlətinin, prezidentinin səfəri kimi yalnız yanaşmalı deyilik. Mən düşünürəm ki, burada Avropa İttifaqının da rolu var və burada görünən odur ki, yeni bir platforma kimi Polşanın irəli sürülməsi nəzərdə tutulur. İndi biraz bundan əvvəl mən baxdım, Rusiyanın mövqeyi təbii ki, məlumdur. Azərbaycanın mövqeyinə gəldikdə isə biz bu prosesə töhfə verə biləcək bütün platformalarda iştirakə hazırıq. Və nəzərə alsaq ki, Polşa prezidenti COP29-da iştirak etdi və Azərbaycana səfərə gəldi, cənab prezidentlə görüşdü. Bu həm də bizim münasibətlərimizin yüksək səviyyədə olmasından xəbər verir və düşünürəm ki, bu görüşdə Azərbaycanın yenidən mövqeyi də müzakirə olundu və Polşa prezidentinin Ermənistana səfərində də bu məsələlər müzakirə olundu. Amma burada mən düşünürəm, əsas hədəf və məqsəd Ermənistanla Avropa İttifaqının danışıqlarını sürətləndirmək və Avropaya inteqrasiyasını sürətli bir formada həyata keçirmək kimi bir məqsəd və hədəf də var. Yəni, bu prosesi sürətləndirmək kimi bir hədəf və məqsəd var deyirsiniz də, amma indiki məqamda bunun sürətləndirilməsi üçün tərəflərin bir tələbi var, xüsusən də Azərbaycan tərəfinin tələbi var. Düşünürsünüzmü Anjey Duda və yaxud Anjey Dudanın simasında qərb tərəfindən hər hansı bir istək Azərbaycan məsələsi Azərbaycan tərəfinə çatdırılıb? Nə üçün bunu soruşuram? Çünki o, Azərbaycandan İravana gedərkən bu hərəkət trayektoriyasını nəzərə alsaq deyir ki, bunun danışmaq üçün çox əlverişli bir vaxt olduğunu düşünürəm. Bu, bir daha mən qeyd edirəm, əlbəttə, indi onlar qeyd edirlər, yəni məsələnin mahiyyəti ondadır ki, biraz bundan əvvəl mən qeyd etdim, bizim nə istədiyimiz məlumdur. Yəni biz bunu dəfələrlə bütün platformalarda çatdırmışıq, Ermənistan konstitusiyasına dəyişiklik etməlidir, kommunikasiyaları açmalıdır və digər məsələləri etməlidir. Ermənistan isə ümumilikdə son günlərdə verilən açıqlamalara baxdıqda, bu açıqlamaların mütləq əksəriyyəti dolaşıq açıqlamalardır və bir-birinə zid açıqlamalardır. Gah Ermənistan baş naziri deyir, sülh istəyirik. Əgər siz sülh istəyirsinizsə, siz o zaman Azərbaycan şərtlərini yerinə yetirməlisiniz. Və hesab edirəm ki, bu danışıqlarda da, təəssüf ki, əvvəlki danışıqlarda olduğu kimi, daha çox Azərbaycandan tələb olunur ki, Azərbaycan sülhə doğru addım atsın. Biz bu addımı atmışıq və hazırıq. Amma mən düşünürəm ki, Polşa prezidenti Ermənistanda olduğu zamanda, eləcə də digər platformalarda Ermənistanın diqqətinə çatdırılmalıdır ki, Ermənistan həqiqətən sülh istəyirsə, o konstitusiyasındakı danışıqlara getməlidir. Yəni, cənab prezident dəyişikliklərə getməlidir. Bu məsələni dəfələrlə vurğulayıb. Bizim
Ermənistanın daxili işlərinə qarışmaq niyyətimiz yoxdur. Amma əgər Ermənistanın konstitusiyasında bizə qarşı, Türkiyə qarşı ərazi iddiası varsa və sülh müqaviləsi imzalanarkən burada heç bir dəyişiklik edilmirsə, bu anlama gəlir ki, Ermənistan bir müddətdən sonra yenidən bizə qarşı bu ərazi iddiasını irəli sürə bilər. Və hesab edirəm, danışıqların sürətləndirilməsi üçün Ermənistan tərəfi Azərbaycanın şərtlərini qəbul etməlidir və bu məsələləri yerinə yetirməlidir. Əgər yerinə yetirməsələr, bu prosesin yaxın vaxtda sürətləndirilməsi gözlənilən deyil. Necə ki, biz baxın, uzun müddətdə bunu müşahidə edirik ki, hələ də yəni Ermənistan heç bir real addımı atmır. Ona görə biz hər halda bu Avropa İttifaqının növbəti bir cəhdidir və hesab edirəm ki, burada əsas məqsəd Avropa İttifaqı ilə Ermənistanın danışıqlarını sürətləndirməkdir. Biraz bundan əvvəl siz dediniz, mən ümumiyyətlə bunu anlamıram. Yəni, bir sıra dövlətlərin rəsmilərinin də sərhədə gəlməsi və ya Avropa missiyasının bizim sərhədə gəlməsi, indi orada görüşlər ola bilər. Amma davamlı olaraq Ermənistanın bu cəhdləri, ayrı-ayrı ölkələrin bəzən səfirləri, bəzən biz görürük oradakı missiyanın nümayəndələri, bu anlaşılan deyil. Yəni, bu heç nəyi dəyişmir. Ermənistan anlamalıdır ki, o əgər sülh istəyirsə, real danışıqlara getməli və buna əməl etməlidir. Gəldiniz o məsələyə, qısa ona da cavab almaq istəyərəm. Çünki indi biz daha çox açıqlamaları baxdıqda Qərbin sülh istədiyini də görürük. Amma hansı şərtlər və yaxud hansı güzəştlər qarşılığında bu da aydındır. Amma ortada bir hərəkət var, bir aktivlik var. Bunun fonunda dediyimiz kimi noyabr 27-sində Anjey Duda həm də Arazdəyənə gələcək, orada Avropa İttifaqının missiyası ilə görüşəcək. Nəzərə alsaq ki, 2025-ci ildən etibarən Avropa İttifaqı Şurasına rəhbərliyi, öncülüyü Polşaya keçmiş olacaq. Belə olduğu təqdirdə Azərbaycanın da hər zaman qaldırdığı və Paşinyanın açıqlamasından da aydın olur ki, sülh məsələsində də müzakirə olunan nüanslardan biri missiyanın sərhəddən çıxarılması məsələsidir. Belə olduğu təqdirdə Polşanın artıq bu idarə etmə, bu öncülük Polşaya keçmiş olur. Missiyanın fəaliyyəti ilə bağlı necə bir qərar veriləcək? Yəni onun Arazdəyənə gəlməsi əslində artıq siqnalları vermiş olurmu ki, missiyanın fəaliyyəti uzadılacaq və bu istiqamətdə istəyimiz nəzərə alınmayacaq? Mən inanmıram ki, Avropa missiyası yaxın vaxtlarda bu əraziləri tərk etsin. Yəni, bu Polşanın iradəsindən də asılı olan bir məsələ deyil. Polşanın bura rəhbərliyi formal bir məsələdir. Burada əsas rolu Fransa və bir sıra Avropa dövlətləri və eyni zamanda Amerika Birləşmiş Ştatlarının rolu da öz sözünü deyəcək. O mənada əlbəttə bölgədə vəziyyəti öyrənmək üçün belə bir ziyarət, belə bir səfər nəzərdə tutulub. Bu, eyni zamanda mən hesab edirəm ki, həmin missiyaya bir dəstək məqsədi və hədəfi də güdür. Əslində, bu missiyanın burada uzun müddət qalması Azərbaycanla razılaşdırılmayıb və biz deyə bilərik ki, onlar bugün bu ərazilərdə qeyri-qanuni fəaliyyət göstərir. Bilirsiniz ki, bu məsələyə də dəfələrlə cənab prezident toxunub Azərbaycanın mövqeyini nəzərə çatdırıbdır. Hər halda burada ümumilikdə, mən hesab edirəm, Avropa İttifaqı da bu prosesə tövbə vermək istəyirsə, Ermənistanı məcbur etməlidirlər ki, Ermənistan yanaşmasını dəyişsin. Yəni, bu yanaşma dəyişmədən, bu proseslərə Ermənistan başlamadan biz heç nəyin ayrı ola bilməyəcək. Və eyni zamanda mən düşünürəm ki, bu səfər, ümumiyyətlə, bu missiyanın fəaliyyəti də müəyyən mənada Azərbaycana təzyiq mahiyyəti daşıyır və məqsədi daşıyır. Amma onlar anlamalıdırlar ki, bu məsələ Azərbaycanın mövqeyinə heç bir təsir göstərməyəcək. Bir daha qeyd edirəm, bizim şərtlərimiz aydındır. Onlar bunu nəzərə alsalar, sülh olacaq, nəzərə almasalar, təəssüflə qeyd etməliyik ki, proses dalana dirənmiş formada bir müddət davam edir. Təşəkkür edirəm, Ceyhulba, minnətdarım. Və bu proses dalana dirənərsə nə yaşanacaq? Yəni, sülh müqaviləsinin imzalanması nə gətirəcək? Yəni, bu proses...